Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Müğənni Gülay Zeynalı ona təhqir yazan sosial şəbəkə istifadəçilərini polisə şikayət edib. Buna səbəb ifaçının dediyi "Əmarkədə gedib bazarlıq edən adamam, kompleksim yoxdur" ə sözləri olub. Tənqidlərə reaksiya verən Gülay bəziləri ilə bağlı şikayət ərizəsi yazdığını bildirib, bu mövzuda son paylaşımımdır. Bəziləri yazır ki, sən kimsən? Deyim sizə. Paylaşımların altından 200-300 şərh yazdığınız mənəm. Market söhbətinə gəldikdə isə özümü siravi insanlarla yox, tanınmış insanlarla müqayisədə demişəm ki, kompleksiz insanam. Hər işimin arxasınca özüm gedirəm, işçilərim olsa belə. 10% çıxmaqla hansı müğənni mağazaya gedir? Görən olur tez-tez? Heç biri. Çünki sənətçidirlər. Ona görə də bir şeyi düzgün başa düşün, sonra fikir bildirin. Onsuz da mənim fikrimi başa düşən düşüb. Bəzilərini də buradan başa salıram ki, o şərhə ayırdığınız zamanı həyatınıza, evinizə ayırın. Qeyd edirəm ki, dərinə gedib, artıq şərh yazanlar haqqında şikayət ərizəsi təqdim etmişəm. Qeyd edək ki, Gülay Əprimetimi Əa müsahibəsində "Əmarkətə girib bazarlıq edib çıxıram" sözlərini deyib və tənqid olunub.